Obama, Putin'e cinayetkarın adını dedi. Mübariz Mensimov. Bir neçə gün əvvəl Türkiyə kütləvi informasiya vasitələri İstanbulda Azərbaycanlı milyarder Mübariz Mensimovun səsküylü həbsi barədə məlumat verdi. Şübhəsiz ki, Mensimovun xüsusi təqdimata ehtiyacı yoxdur. Çünki o, Rusiyada, Türkiyədə və vətəni Azərbaycanda daha bir neçə ölkədə yaxşı tanınır. Forbes jurnalının hesablamalarına görə 2015-ci ildə sərvəti 1,3 milyard dollar təşkil edən zəngin oliqarxın biznes imperiyası Türkiyədən tutmuş Fars körfəzinə, İsraildən Suriyaya, Azərbaycandan Filadelfiyaya qədər uzanırdı. Bu zəngin adamın gəmiçili biznesinin səpələndiyi ölkələrin siyasi genişdir. Orada onlarla ölkə yerləşə bilər. Söhbət Bosfor körfəzindən, adi oliqarxın həbsindən deyil, Türkiyənin ən zəngin adamları siyasında 7-ci yerdə olan biznesmenin həbsindən gedir. Cəmi bir neçə il əvvəl Forbes Mensimovu dünyanın ən nüfuzlu milyarderləri arasında fəxri yerə layiq görmüşdü. Mensimov özündən sonra böyük kriminal əsər qoydu. Bu miqyasda oliqarxın həbsi üçün tutarlı səbəblər və təksib edilməz sübut bazası tələb olunurdu. Mən Türkiyənin məhkəmə və hüquq sisteminə inanıram. Burası ciddi ölkədir. Mensimov həbsi ərəfəsində öz müsahibələrində, habelə sosial şəbəkələrdə xeyli populyar olan şəxsi səhifələrində dəfələrlə təkrar edirdi. Mensimov maraqların digər azərbaycanlı milyarder Vahid Ələkbərovla toquşduğu Rusiyanın məhkəmə sisteminə inanmırdı. Həm də təkcə ona görə yox ki, Bakıdakı məşhur hərbi məktəbin daha sonra Rostov Universitetinin məzunu olan Mensimov özünün mənəvi atası Vahid Ələkbərovla məhkəmə çəkişməsini uduzmuşdu. Mensimov İsrailin, Londonun, Stockholmun, Amsterdamın məhkəmə sistemlərinə və digər beynəlxalq arbitraj məhkəmələrinə də inanmırdı. Əks halda dünyanın ən yüksək arbitrajlarında öz haqqını tələb edən Xodorkovskinin və onun Yukos şirkətinin bariz təcrübəsini davam etdirərdi. Dünya arbitrlərinə başvurmağa Mensimova onun Achilles tabanı əngəl olurdu. Dünyada məşhur Palmali şirkətinin əsasını qoyan biznesmen öz rəqiblərini beynəlxalq tribunallarla ancaq hədələyirdi, şantaj edirdi. Bundan o yana keçə bilmirdi. Mensimovun gəmişilik biznesi dünya kriminal sisteminin dalğaları altında qaldı. Və həmin bu çirkin əməllər Mensimovu daha çox təhlükəli siyasi terror cığırına aparıb çıxardı. Böyük hesabla indi barəsində bəhs etdiyimiz gözü doymaz yarım kriminal elementin də cəlb olunduğu Birləşmiş Cinayətkar Qruplaşma yaxın şərqin cinayətkar mafiyoz sisteminin bütün segmentlərini əhatə edirdi. Qeyri-legal neftin nəqlindən tutmuş terrorçu qruplaşmalarla əlaqələrə, narkotrafikə, nəzarətdən sifarişli qətillərə qədər. Mensimov özünün qeyri-legal fəaliyyətinin son 10 il ərzində dünyanın Fars körfəzindəki situasiyanı modelləşdirən aparıcı xüsusi xidmət orqanlarının, ha belə nüfuzlu qərb siyasi institutlarının diqqətini cəlb etmişdi. Birinci epizod. Mensimovun taleyi Putinlə Obamanın danışıqlarında həll olundu. 2015-ci ildə Rusiya prezidenti Vladimir Putin və Amerika Birləşmiş Ştatları prezidenti Barack Obama həmin vaxt qüdrətli IŞİD terror təşkilatının maliyyə kanallarının kəsilməsinin problemini müzakirə etdilər. Xatırladırıq ki, 2013-cü ildən 2018-ci ilə qədər həmin sistemdən kənar İslam kvazi dövləti İraq və Suriyanın ərazilərinin böyük hissəsinə nəzarət edirdi. Afqanistanda, Misirdə, Yəməndə həlledici rol olan malik idi. Nigeriya və Somalidəki daxili proseslərə permanent cəlb olunurdu. Tunis və Filippində özünü biruzə verirdi. Dünya liderləri danışıqlarda başlıca konsensusa gəldilər. Qərb və Rusiya üçün başlıca terror təhdidi təşkil edən IŞİD-in maliyyə kanallarını kəsmək və Novaya Qazetanın möhtəbər mənbələrinə istinad edib yazdığına görə görüşdə Obama ilk dəfə Rusiya prezidentindən Mübariz Mensimov barədə soruşmuşdu. Obama Putinə əsas cinayətkarın adını çəkir. Amerika kəşfiyyatı ancaq bir nüfuzlu şirkətin IŞİD neftini daşıyan Palmali Shipping və Agency GSG şirkətinin izinə düşmüşdü. Axı İslam dövlətinin başlıca gəlir mənbəyi qeyri-legal neft ixracı idi. Məhz neftin satışı hesabına İraq və Suriyadakı hərbi əməliyyatları maliyyələşdirirdi. IŞİD gündə 100 minlərlə barel neft hasil edirdi. Bu da terrorçulara baş gücəlləndirici gəlirlər gətirirdi. Deyir Əz Zordakı
Moskvadakı iri neft yatakları, habelə Mosulun neft quyuları IŞİD'in nəzarətində idi. Həmin illərdə Mənsumovun palmeli şirkəti Ağdənizdən Qaradənizə qədər neft daşımalarının 75%-nə qədərinə nəzarət edirdi. Məlum olduğu kimi 1998-ci ildə Mənsumov öz qərargahını İstanbulda daşımışdı, Türkiyə vətəndaşlığını qəbul etmişdi və Qurbanoğlu soyadını götürmüşdü. Və budur, Putinlə Obamanın gərgin danışıqları New York'daki görüş ərəfəsində Novaya Gazeta IŞİD neftinin Ceyhun limanına daşınmasının marşrutu barədə sensasyon araşdırma dərc etdi. Qəzetin mənbələri Mübariz Mənsumovun şirkətinin fraxta etdiyi tankerləri nişan verirdi. İkinci epizod. Yana Xibaskovanın məruzəsi. Putinlə Obamanın görüşündən təxminən bir il əvvəl 2014-cü ilin sentyabrında Avropa İttifaqının İraqdakı səfiri Yana Xibaskova Avropa Parlamentinin Xarici İşlər Komitəsində sensasyon məruzə ilə çıxış etdi. Avropa İttifaqının səfiri IŞİD neftinin ticarəti haqqında danışaraq bildirdi ki, Avropanın bəzi ölkələri nefti məhz IŞİD-dən alır. Hərçənd 2014-cü ilin iyunun 29-unda Birləşmiş Millətlər Təşkilatı Təhlükəsizlik Şurası IŞİD terror təşkilatı ilə neft alverinin yol verilməzliyi barədə qətnamə qəbul etmişdi. Yana Xibaskovanın məruzəsində habelə iri gəmiçilik şirkətinin sahibi Mübariz Qurbanoğlunun adı da Mosul neftinin bəzi qərb ölkələrinə daşınmasının təşkilatçısı qismində keçirdi. İraqda neft konvoyu ölüm konvoyunu təcəssüm etdirdi. 3-cü epizod. Jurnalist Thierry Meysanın araşdırılması. Amerika lideri terrorçuların ələ keçirdikləri neftin daşınması marşrutlarının ilhamcısı və təşkilatçısının adını ilk dəfə açıqladığı Putin-Obama görüş ərəfəsində tanınmış fransız jurnalisti Thierry Meysan Fransanın məşhur Le Figaro qəzetində IŞİD tərəfindən neftin qanunsuz daşınması mexanizmləri ilə bağlı jurnalist araşdırması ilə çıxış edir. Jurnalistin rəyi Novaya qəzetanın məlumatları və Yana Xibaskovanın məruzəsi ilə tamamilə üst-üstə düşür. İslam Dövləti terror təşkilatı tərəfindən ələ keçirilən qeyri-qanuni neft qərb ölkələrinə və İsrailə hamımızın yaxşı tanıdığı həmin Mübariz Mənsumovun sahib olduğu Palmali Shipping və Agens GSG tərəfindən nəql olunur. 4-cü epizod. İraq hökumətinin Mənsumova qarşı sanksiyaları. Elə həmin 2015-ci ildə İraqın xüsusi xidmət və hüquq mühafizə orqanları Mənsumovun şirkətinin bu ölkədə fəaliyyətini araşdırmağa başlayırlar. Mütəxəssislərin təqiqatı İraqda cinayətkar oliqarxın daha bir cinayətini üzə çıxarır. Məlum olur ki, IŞİD neftinin daşınması ilə yanaşı Mübariz Mənsumov Kürt qaçaq neftinin Avropaya daşınmasında da birbaşa iştirak edir. İraq konstitusiyasına görə Kürdistan İraq neftinin satışından qazancın yalnız 17%-ni alır. Bundan başqa İraq ərazisindən, o cümlədən İraq-Kürdistan müxtariyyətindən hər hansı neftin daşınması yalnız rəsmi Bağdadın icazəsi ilə həyata keçirilə bilər. Ancaq İraq-Kürdistanın rəhbərliyi ilə ayrıca danışıqlara girən Mənsumov federal hökumətlə razılaşdırılmadan qaçaqmal məhsullarının qanunsuz ticarəti ilə birbaşa məşğul olur. Rəsmi Bağdad Mənsumova qarşı fərdi sanksiyalar tətbiq edir. Parmani Shipping və agensi GSG adlı həmin şirkətin tankerlərinə İraq limanlarına girməyi və neft daşımalarında iştirak etməyi qadağan edir. Beləliklə, dünyanın aparıcı kəşfiyyat qurumları, dünya şöhrətli media və nüfuzlu diplomatlar səviyyəsində şəxsən Mübariz Mənsumovun və onun rəhbərliyi etdiyi Palmani Shipping və agensi GSG-nin qaçaq neftinin dünyadakı əsas terror təşkilatı və İraqdakı separatçı hərəkatla əlaqələri olduğu aşkar edilir. Qaçaqmal neftinin tədarükündə əsas məqam Mənsumovun IŞİD neftini Avropaya ixrac etməsidir ki, bu da xüsusi xidmət orqanlarında ilk şübhələr doğurur. Mənsumov Kürd neftinə də girişdi. 5-ci epizod. Vahid Ələkbərovla qırılma, Mənsumovu Rusiyada boğurlar.
Mensumov bir çox 10 illiklər ərzində Rusiyanın Lukoil şirkətinin sahibi Vahid Ələkbərovu özünün müəllimi və ən yaxşı dostu kimi təqdim edir. Amma 2016-cı ildə Azərbaycan Türk oliqarxının sözünün həqiqi mənasında Vahid Ələkbərovun özü ilə problemləri yaranır. Fars körfəsinin strateji bölgəsində vacib bir enerji vasitəsini itirən Mənsumov iflasdan qabaq bir vəziyyətdə idi. Vahid Ələkbərovun özü də bunu bütün dünyaya bəyan edir. Bilirsiniz, bugün palmali iflasdan qabaq vəziyyətdədir. Düşünürəm ki, bu sadəcə diqqət çəkmək üçündür. Palmalinin 2015-ci ildə imzaladığı bir sənəd var, orada göstərilir ki, bizə qarşı heç bir şikayəti yoxdur. Bu müddətdə Mənsumov Qazaxıstan, Azərbaycan, Rusiya və Türkmənistan karbohidrogenlərinin daşınması ilə məşğul olur. Ancaq birdən Vahid Ələkbərov Mənsumovun özünü müflis elan edərək bölgədəki ən böyük gəmi şirkətinin rəhbəri ilə əməkdaşlığı dayandırdı. Ələkbərov Mənsumov haqqında acı həqiqəti söylədi. Mənsumov həyatda hər şeyinə görə borclu olduğu xeyrxahına qarşı nə edir? Müflis oliqarx Lukoil şirkətinin rəhbərinə qarşı təbliğat kampaniyasına başlayır. Böyük ehtimalla Mənsumovun terror təşkilatları ilə açıq əlaqələri və neftin qaçaq yolla daşınmasında birbaşa iştirak etməsindən təəccüblənən son dərəcə ehtiyatlı, düşüncəli və rasional Vahid Ələkbərov şirkətinin nüfuzunu dünya mətbuatının inandırıcı şəkildə yazdığı kimi mütəşəkkil cinayətkar dəstə rəhbərinin ləkələnmiş nüfuzu ilə əlaqələndirmək istəyir. Lakin Mənsumov Lukoil ilə döyüşə başlayır. Yumruqlarla bir neçə ay sonra 2017-ci ilin sentyabrında mübariz Mənsumov Lukoilun törəmə ticarət şirkəti olan Litaskoya qarşı 2 milyard dollarlıq iddia qaldırdığını bəyan edir. 6-cı epizod. Rusiyada cinayət işi. Bir neçə ay sonra 2016-cı ilin yanvar ayında Rusiya İstintaq Komitəsinin Nəqliyyat üzrə Cənub İstintaq İdarəsi, Federal Vergi Xidməti və Rusiya Daxili İşlər Nazirinin materiallarına əsasən Palmali MMC-nin direktoru Aleksey Mixeyevə qarşı cinayət işi açdı. Mənsumovun Rusiyadakı nümayəndəsi Rusiya Federasiyası Cinayət Məcəlləsinin 199-cu maddənin 2-ci hissəsinin B yarım bəndi üzrə xüsusi təşkilatda böyük ölçüdə vergi ödənişindən boyun qaçırma cinayət törətməkdə şübhəli bilinir. Mənsumovun Rusiyadakı şirkəti 1,2 milyard rubldan çox məbləğdə vergilərin ödənişindən yayınır. İndi isə mübariz Mənsumovun başqa bu dəfə Rusiyada baş verən bir cinayətin təfərrüatı ilə 2013-cü ilin sonunda Palmali MMC-yə məxsus olan Palmali Gemi Hizmətləri və Agentlik Anonim Şirkəti İstanbulda qeydiyyatdan keçib Rusiyadakı şirkətini satmaq qərarına gəldi. Malta mərkəzli bir şirkət olan Palmali Holding Co. Ltd. alıcı olaraq çıxış etdi. Hər iki şirkətin son sahibi mübariz Mənsumov idi. Nüfuzlu Deloitte Malta audit firmasının hesabına görə şirkət 27 dekabr 2013-cü ildə imzalanmış müvafiq müqavilədə göstərildiyi kimi sonradan 230 milyon dollara satılıb. Bu razılaşmaya əsasən Palmali Gemi Hizmətləri və Agentlik Anonim şirkəti 2013-cü ildə Palmali Holding Co. Ltd.-dən əvvəlcədən 140 milyon dollar avans ödəməsi alıb. 2014-cü ildə isə 90 milyon dollarlıq ikinci bir ödənişi həyata keçirilib. Lakin Palmali Holding Co. Ltd. Palmali MMC üzərində tam nəzarəti yalnız 1 yanvar 2014-cü ildə əldə etdi. Ən maraqlısı, Palmali Gemi Hizmətləri və Agentliyi Anonim Şirkəti və Palmali Holding Co. Ltd. arasında imzalanan Palmali MMC-nin nizamnamə kapitalında 100% iştirak payının Rusiyada yalnız 5 noyabr 2015-ci il tarixində qeydiyyata alınmasıdır. Həmin ilin 13 noyabrında isə Palmali MMC-nin yeni təsisçisi Palmali Holding Co. Ltd. hüquqi şəxslərin vahid dövlət reyestrinə əlavə edildi. Lakin alqı-satqı müqaviləsində artıq 230 milyon dollar yox, cəmi 6 milyard 112 milyon 377 min dollar, yəni demək olar ki, 38 dəfə az məbləğ göstərilir. 7-ci epizod. Qanun oğru Rövşən Lənkəranski ilə ittifaq. Heroin marşrutu üzərində nəzarət. Ardını izləyərsiniz.